dayanacaq bilər. O da həmin bunların öz adamlarıdır. Yəni burada deyə bilərəm ki, bu MMC də bunlarındır, bu gömrük də bunların əlindədir. Özü buradan bu suyun əngəli yaradır ki, biz irəli getməkdən demək olar geri gedir. Yəni 3 gün saxlamaqların səbəbini nə deyir? Deyir ki, güya ki, maşın sənəd sistemi oturmalı. A bu sənədi biz 20 ildir bu sənədi eləyirik. Nətər orada əvvəllər sistemə anidən otururdu, indi... Bəli, indi deyir, yox, anidən otura bilmir, deyir. Biz sudda gözlənilməlidir. 3 sudda ən azından saxlayırlar. Keçən də bundan öncəki maşını gətirəndə həftənin 3-cü günü pulu ödədim kasıya, çıxartdım, həftənin 5-ci gün mənə sənət verdilər. Yəni ki, bunda hamısı mənim qazancımdan gedən şeylərdir. Nəyə görə? Mən orada əlavə, gömrüyün yaratdığı suyuna əngələ görə mən o dayanacaq pulunu verməliyim. Orada tək dayanacaq pulu deyil, orada çıxışda hər maşından 100 manat pul alırlar. Adı nədir? Heç nə. Nə qolur, nə deyilir? Güya ki, əvvəlcə rəsmiləşdirməyə girəndə alırdılar o pulu, indi çıxanda alırlar. Adı da heç nə. Belədir, deyiblər bu ərzə puludur. Çək verir, o çək onların, mən də bağışlayayım, başını dəysin, o çək. Heç nə, buradan verdilər, oradan da cırdırıq, yolladırıq. Yəni, belə bir çəklər. Arxivlərini axtarsanız, bəlkə də, dünən mən ödədim 17-18 bini, heç orada nə qədər yazılıb bəlkə. Arxivə axtaran lazımdır, arxivə baş vuran lazımdır. Bunu da kim eləyə bilər? Təxmin edirsiniz ki, burada ikili parter eləyir, yəni bir qara parter. O, bəlkə də hə, bəlkə də yox, elə deyil, elə də var. Yəni ki, o, mən əmin deyiləm ki, yəni deyiləm, mənə dəyər buyur, məsəl üçün. Dünənki avtomobilə 35 min dəyər. Mən onu almışdım 9500 deyə. Sonuçta nə qədər verdiniz? 35 min. Necə? Yəni 35 min dəyər qoymuşdur. 35 min dəyər qoyur, o da nə qədər dəyər qoysa, o summa bir o qədər də çox şişir. Və sonra siz nə qədər ödədiniz 35 min? 11400. Nə təsir oldu 35 mindən düşdü 11400? Yox, yəni onun... dəyər qoyanda, maşına dəyər qoyulanda orada ödənilən summa dəyişir. Məsəl üçün, 30 min olsaydı, qiymət aşağı olaydı. 25 min olsaydı, qiymət aşağı olaydı. Yəni ki, bunlar bunu artırdıqca da qiymətli şişir. Nə qədər çox dəyər... Bir maşını gətirirsiniz, misal üçün. Onu başdan ayağa prosedürü danışa bilərsiniz. Gətirdiniz gömrüyə, daxil oldu dəyəcək. Gömrüyə daxil olandan sonra, gömrükdə onun nə bir şəkillərini zədini çəkilir, verir. Uyğunluq sertifikatı bunlar verir. Ekolojiyə görə uyğunluq sertifikatı. Uyğunluq yəni, sertifikatı. Yəni, bütün problemlərinizi gömrüyə daxil olandan ölkə salarına qədər maşını bütün problemlərdən çıxır. Bütün problemlər odur ki, elə gəlib içəri salandan sonra oyunlar başlayır da. Yəni ki, ilk öncə onu deyim ki, dəyəri mənə 5 manat qoysa, sizə 10 manat qoysa, deməli siz məndən çox ödəyəsiniz. Mən də hər dəfə onun üstündə vuruşuram ki, mənim dəyərim bu qədər olmaz. Belə bil, özlərinin maklerləri var. O makleri buraxıblar. Deyirəm ki, aydın danışın, maşın gəlir, daxil olur, gömrüyüm. Dayanacaqda saxlayırlar. Bəli, saxlayırlar. Saxlayandan sonra biz gedirik rəsmiləşdirməyə. Uyğunluq sertifikatını alandan sonra gedirik içəriyə. İçəridə bizə, bax, onu dəyər verirlər. Bəyannamə var, hansı ki, bəyannaməyə yazılır. O dəyəri onlar tətbiq edir. Mənim Avropadan gətirdiyim dəyərə yaxın durmurlar. Deyək ki, yox, orada bu qiymətə deyil, sən bunu yanlış yatırmışsan. Deyirəm ki, bəs bunu dayandırın avtomobilimi burada, Avropa ilə əlaqə saxlayın, dəqiqləşdirin, sonra... Bəs əgər... invoys yoxdur, oradan gəlir. Var, onu deyirəm də, 9500 evroya aldığım maşını özlərindən dəyər vurur. Mənim gətirdiyim qəbul eləm. Yaxşı, bəs bazar, deyək ki, saytlar var onların əlində xüsusi, girib orada dəqiqləşdirmə apara bilərlər də. Var, əlbəttə ki, var, internet səhifədən görür. Orada bahalı maşında var, ucuz maşında var, kilometrajına görə dəyişir. Kilometraj, məsəl üçün, 1 milyon olan maşın var 600 min kilometraj olan maşın var. Bunlar dəyişik qiymətlərdədir orada. Maşın var, sürətlər qutusu xarabdır. Onun sağlam maşın kimi sata bilmir axı. Onu istər-istəməz ucuz satır. Mən də onu alıb, onun sürətlər qutusunu dəyişdirirəm, ucuz mənə də ucuza başa gəlir. Orada eBay var, yəni ki, eBay-da hər adamın özü satır.
Mənə deyəndə deyirəm ki, sən orada mənə niyə o saytda axtarsın? Bax, bu eBay saytında axtar, burada qiymətlər tamam başqadır. Yəni onu qoydum qırağa, onunla da razılaşmışam, barışmışam ki, da, hey, belədir, neyini? Amma sadəcə olaraq, bax, bu axırıncı, bu süni əngəl, az qallam Allah hamd olsun, özüm gedəməsəm. Belə olmazsa... Bir avtomobili gətirmək üçün, nə qədər problemlərdən uzlaşırsınız, hansılardır və nə qədər xərciniz çıxır? Xərci dəyişik olar çıxır. Təxmini? Təxmini, məsəl üçün, bax, bu indi bu iki dənə avtomobilə. Dəyərindən deməli, mən onu alıb gətirdim ki, burada gömrükdə 18 min pul elə vermişəm. 18 min pul vermişəm. Siz onu aldığınız qiymətə hesablasaydılar, onda nə qədər xərciniz çıxardı? Gömrük rüsumu nə qədər? Təxminən nə qədər? Öndə ödədiyimin yarısı.